Ya məni öldürəcəklər, ya tanım alacaqlar. Ayrı mənim itirəcəyim heç bir şeyim yoxdur. İrşad Quliyev Qarabağ əlilidir. Qarabağ uğrunda gedən döyüşlərdə canını qoyub. İrşad Quliyevin bir tələbi var. O, üç oğlunu normal şəraitdə böyütmək üçün ev istəyir. İrşad deyir ki, illərdir müraciət etmədiyi, məktub göndərmədiyi yer qalmayıb. Amma neçə ayrə? Bir belə məktublar yazdım, bir belə mən işlər, bir belə mən doğrudan mənim balalarımın evi niyə verilməsin? Bir gün mənim doğrudan pulum yoxdur, qardaş. Aparam, bir gün 20 min, hər dəfə bu söz deyirəm, evimi alam bir günlə kimdə deyəcəm. Ya məni öldürəcəklər, ya tanım alacaqlar, ayrı mənim itirəcəyim, heç bir şeyim yoxdur. Üç dənə evlat böyüdürəm daha Azərbaycana. Mən nə istəyirəm sizdən? İstəyim nədir, bir günlər çıxırlar müğənnilər, oradan yığır paketləri, beş dənə kasıbın yazığın evinə apa. Yəni o qədər bizim devlət məmurlarımız doğrudan ölübdürlər. Rəqsanə Moskvada yardım paylayır. Buradan biri şikolatla odaşdırır, müğənnilərə paylayır. 15 minə deyir, toya gelirlər. Dillərinlə deyirlər. Niye düşmək olmuyor? Gör bu məmurlar nə qədər özlərinə yol veriblər belə-belə şeylərə. Nə qədər yol veriblər ki, doğrudan bu niyə özünü reklam edirsən? Kasıbın evinə aparıb nə isə verəndə, çörək verirsən, salafanda yazıq kişinin əli qalıbdır belə, sən çörək verirsən. Özünü reklam edirsin. Nə xalq artisti almaq istəyirsiniz, bilmirəm. Onsuz da xalqın artistləri sizsiniz də, qardaş. Sizsiniz də, nə o insanlar. Doğrudan, gülün məni kimi Qarabağlı oğlanın hələ büyünə kimi bir nəfə qapısını döyməyib. Bir nəfər belə qapısını döyməyibdi ki, niyət bunu götür bala. Bir nəfər qapısını götürməyib, döyməyib ki, qapımı ki, bala, sənin qarnının dərdi nədir, azarın nədir? Mən bir belə məktubları yazıram, bax. Bunlar nədir? Doğrudan bunlar nə qədərdir? Baxın da bu məktublara bir baxın. Bu kağızlara baxmaq lazımdır. Balamın evinin sənətini veriblər. Quliyev Nihadın adı var. Quliyev Arzunun adı var. Evin xanımının adı var. Atam, özümün adım var. Üç dənə balamın birinin adı burada yoxdur. Niyə? Otağın biri əşik vermək istəyirsiniz. Bunu da mənə parşivi veribsiniz. Bəs mən sizə dedim axı. Mən sizə dedim də, gedin satın başçıların evlərini. O bu deputatlar özlərini çırırdılar, dağıdırdılar. Ay mən olum, mən olum. Oldunuz. Niyə bir dənə şeyə cavab vermişsiniz? Və bir gün siz niyə bir dənə kasıbın evinə sizi görmək olmur? Kimlər lazım o görmək olur. Kim özünü reklam edirsə bir gün görmək olur. Amma sizləri görənmirik. Bir dənə kasıbın evinə aparıb nəsə verəsin. Maaşın lazımdır öyle. Allah hələ mən salamatam. Bay özüm üç balamı. Aləmi dolandıra bilirəm. O gücə qüvvətə malikəm bir günləri. Doğrudan utanın, ölün məmurlar. Ölün. Bir belə doğrudan saymamazlıq olmaz. İnsan olaraq çim dağılır. Öz sənətlərim yaddan çıxıbdır. Bir xəstəlikdir, nədir, hər nədir. Qardaş, siz niyə kömək eləmsiniz? Deputat deyin, özümü öldürürdüm. Ay gəncən deputatları, ay gəncən məmurları. Harada qalıbsınız? Harada yığdığınızı yiyirsiniz, verim kasıf da yiyirsiniz.